Heç kimə sir deyil ki, Tərtər rayon icra başçısı Müstəqim Məmmədov barədə şikayətlər günbəgün artır. Kanalımıza müraciət edən növbəti vətəndaşlar isə dağılmış evlərinə görə lazım olan kompensasiyanı ala bilmədiklərindən narazıdırlar. Belə ki, evlərinə dəymiş zərərin miqdarından asılı olmayaraq 1000 manat kompensasiya alan şəxslər Tərtər rayon icra başçısı və müavinlərinə dəfələrlə müraciət etsələr də, onlardan problemlərinin həlli istiqamətində bir təşəbbüs görmədiklərini bildirirlər. Məhz buna görə də vətəndaşlar kanalımız vasitəsilə Azərbaycan Respublikası Prezidenti, Vitse Prezidenti və digər güc strukturlarına müraciət edirlər. Mən Həsənli Zaləddin Qələndər oğlu, Kəlbəcər rayon məcburi köçkünü, hal-hazırda Tərtər rayon Həsənqəyə kəndində yaşayırıq. Bizim 44 günlük vətən müharibəsində evimizə top düşüb, evimizin yəni bərbat vəziyyətdədir, kişinin əşyalarından bir yerdə. Və buna baxmayaraq, maşınım da bərbat vəziyyətdədir. Və mənə kompensasiya olaraq 1000 manat pul veriblər. 1000 manatdan da bu evi təmir eləmək qeyri-mümkün işdir. Və evim, maşınımın da kompensasiyası verilməyib. Çox bərbat vəziyyətdəyəm, hal-hazırda Tərtər rayon Həsənqaya kəndində zülüm çəkirəm, zülüm əxliyirəm. Tərtər rayon icra başçısına və onun məmurlarına hansına şikayət edirəm, heç bir şikayətimə baxmır. Deyirlər ki, eviniz təmir olunacaq, hava təmir olunacaq bilinmir. Evimin də hər tərəfindən yağıb damır pis gündədir. Bir dənə çadır tutub bir təhər burada başımı girəliyirəm. Harada gedim müraciət edirəm, heç kim mənə kömək eləmir. Hələ ona rağmen də mənim maşınımın kompensasiyasını mənə verməyiblər. Mənim maşınım da bərbat vəziyyətdədir. Nə vaxt gedim müraciət edirəm, heç kim mənim şikayətimə baxmır. Kompensasiyanı mən bildiyimə görə Tərtər rayon icra hakimiyyətinə vurulub bu hamısı. Tərtər rayon icra hakimiyyətindən bölünüb. Prosto orada düzgün bölgə olmadığına görə ma az düşüb. 1000 manat veriblər. 1000 manatla da bu evi heç cürə təmir eləmək mümkün deyil. Tərtər rayon icra hakimiyyətinə də gedirəm. Deyir ki, mənlik deyil, yuxarıda nazirlikdir. Onlar eləyirlər, 1000 manat verirlər, belə eləyirlər. Atır nazirliyin üstünə. Və mən buradan cənab prezident İlham Əliyevə və onun vitse prezident Mehriban xanıma və güc strukturlarına xahiş edirəm, mənə köməkdarlıq eləsin. Həm maşınımın kompensasiyası verilsin, həm deyimin dəymişlərə düzgün ödənilsin, əşyalarla bir yerdə. Tərtər rayon icra hakimiyyəti, daha onun yanına gedirsən, adamla küçə söyüşündən danışır. Bu adam konkret zülm eləyir mənə. Qobut çağırır, arvatla, qızla gedin, nə qarşısınız qayrın, həyasızlar, nə bilim. Camatla qobut danışır, elə çıxışığı mənim özümlə də. Xahiş edirəm, güc strukturlarına bunun haqqında tədbir görsünlər. Canımızı yığıb pozumuza. Tərtər rayonunda zülm eləyir. Tərtər rayonunda. Camat hamısı narazıdır. Elə bir vəziyyətdə yaşayırıq ki, nətər deyim, bugündən səhərə çörək tapanda sevinirik. Mirzəli Nəriman Rizvan oğlu, Kəlbəcər rayonunun Təkəqaya kəndindən məcburi köçkün hal-hazırda Tərtər rayon Həsənqaya kəndində müvəqqəti olaraq məskunlaşmışıq. Düzdür, bu 44 günlük vətən müharibəsində bizim evlərimiz demək olar ki, hamısı yararsız bir vəziyyətdədir. Özünüzlə indi çəkim inşallah görəcəksiniz. Dəfələrlə biz icra başçısına, ondan sonra nətər deyim, bu komissiyaya müraciət eləmişik ki, yəni bu evlərdə yaşamaq mümkün deyil. Hansı ki, yəni dövlət başçımız Allah ona dəyməsin, yəni ayırdığı o maddi dəstəyi, yəni burada neçə nəfər var, elə biri də mənim özüm, yəni almamışam. Yəni deyildi, gəldi, baxıldı, komissiya yoxladı, dedi, qiymətləndirmişik, məni çağırdılar, zərəlin ofisim yazıldı. Hələ indiyənə kimi hansısa bir maddi yardım olunmayıb. Müraciət eləyəndə də deyirlər ki, o kim, bizdə bir şey yoxdur, biz göndərmişik, gedin sizə o pulu ayıran, belə deyək də, yəni atırlar, belə deyək, nazirliyin üstünə ki, yəni bizdə bir şey yoxdur. Biz də deyirik ki, cənab başçı, bəs burada yəni Tərtərin başçısı sizsiz də, yəni bu problemləri siz həll eləməlisiniz, siz bizim problemlərimizin həll olunmasında köməkdarlıq eləməlisiniz, bizə götürüb deyir ki, gedin, yəni hara şikayət edirsiniz, eləyin, yəni mənlik deyil. Mən sizə heç bir probleminizdə kömək eləyəsi deyiləm, heç bir nətər deyim, çətinliyinizdə kömək eləyəsi deyiləm. Yəni, biraz da başçı deyiləm, yəni başçı o insana deyilir ki, yəni o insan ən azından başçılıq eləyə bilir. Yəni, bu adamda başçılıq bir qabiliyyəti də yoxdur. Çünki əgər insanları problemə salırsa, problemində dəstək durmursa, biz buna hansı başçılığı görmüşük ki, buna başçılıq. Mən buradan, yəni ölkə başçısına, cənab prezident İlham Əliyevə müraciət edirəm ki, bu öz başına olan məmurun, yəni güc strukturlarına göstəriş verək ki, bunun işində araşdırma aparsınlar və bunun bizə qarşı elədiyi, qobuzsuzluğu, öz başınalığı, bu insanların haqqı olan hansı ki ölkə başçısının ayırdığı o maddi dəstəyi mənimsədiyinə görə bunun sərt şəkildə cəzalansın. Bu kənddə demək olar ki, harısa 27 dənə aliyyə,
Yani belə deyək də, yani evlər bərbat vəziyyətdədir. Yani onu düzdür, gəlib komissiya çəkib, zərərləri belə deyək də, yani qeydiyyatdan keçiriblər. Amma hər kəsə belə deyək, 1000 manat pul verilib. Yani o 1000 manatla da nə, indi siz evlərin kirişasını çəkirsiniz, evlərin girib içərisini çəkirsiniz. Yani burada o şeylərlə, o 1000 manatla, yani o şeyləri bərpa eləmək çox çətin məsələdir. Hansı ki, gedib deyəndə də deyir ki, narahat olmayın, camat yağışın altında qalıb, deyir narahat olmayın, gəlib o biçim bərpa olunacaq, belə olacaq, elə olacaq. Yani bizlik bir şey deyil, onu xardan gəlib özləri bərpa edəcəklər. İcra başçısının evi, hə, tərtərdədir, sonun evinə belə deyək, yani bir qəlfə də dəyməyib. Yani mən onu şəxsən keçmişəm, müşahidə eləmişəm özüm üçün, yani heç bir şey olmayıb. Onun belə baxanda yani evi, mülkü çoxdur, yani tək burada qalmır. Heç o müharibə vaxtı burada bir dənə sığınacaqdan çölə çıxmırdı. O da qalsın ki, ona nəsə bir zərər dəysə, nəsə bir, nətər deyim, bir şey olsa, yani o gəlsin o zərər dəymiş evdə yaşasın. O ateşkəs zadı olanda yani biz bunu belə görmüşük. Yani biz müharibə vaxtı, o 44 günlük müharibədə bir boğlu ilə mən burada, yani belə deyək də, bütün günü hərbçilərimizin yanında olmuşuq. Gedib batçını maraqlananda da belə deyək, sığınacaqdan başını çıxardıb deyib buradayam. Nə lazımdır deyin, sizə köməkdarlıq olunacaq bu şəkildə. Mən buradan ölkə batçımız cənab prezidentə, vitse prezident Mehriban xanıma, belə deyək də, nə qədər güc strukturu var, hər birinə ayrı-ayrılıqda xahiş eləyirəm ki, belə deyək də, bu insanın bizə qarşı elədiyi özbaşınalığı, idubarə bizə qarşı elədiyi haqsızlığı, bizim haqqımız olan ölkə başçısının biz üçün ayırdığı o maddi dəstəyi bizə çatdırmamasının ən azından, belə deyək də, bu haqsızlıqların bir cəzası olsun. Yəni bu cəmatın, belə deyək də, haqqını yeyib rahat qalmasın da, yəni ən azından bu adam cəzalansın. Yəni istədiyimiz budur. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.